Bu həftəki qəhrəmanım təbiətin o qədər vurğunu oldu ki, bu sevgi onu həm də yazıb yaratmağa sövq etdi. Elmdə bir çox tədqiqatlar apardı. Dünya səviyyəsində olan kəşflərə imzasını atdı. Biz də sözü gedən alim Hikmət Mahmudovun həyat və yaradıcılığının izi ilə onunla doğulub böyüdüyü İsmayılıya yol aldıq. Hikmət İsmayıloğlu Mahmudov 1936-cı il may ayının 15-də İsmayılı rayonunun Mican kəndində dünyaya göz açıb. İsmayılı rayonunda orta məktəb bitirdikdən sonra Azərbaycan Dövlət Universitetinin Geoloji Coğrafiya Fakültəsində təhsil alıb. 1963-cü ildə universiteti bitirərək mühəndis-geoloq ixtisasını yiyələnir və təyinatını Qazaxıstan Respublikasına alır. 1963-64-cü illərdə Aktyubisk vilayətinin Moqocar Geoloji Partiyasında texnik-geoloq və geoloq vəzifələrində çalışır. Bu müddət ərzində Hikmət Mahmudov gərgin və səmərəli axtarışlar apararaq Aktyubinsk vilayətində bir neçə qızıl, gümüş, nadir elementlər və digər yataqlar aşkar edir. O, Qazaxıstanda xüsusən də Cənubi Muqacır sahəsində qızılın olmasını ilk dəfə aşkar edir. Rəhbərlik tərəfindən təşəkkürnamələr fəxri fərmanlarla təltif olunur. Mahmudovun təbii ehtiyatların istifadəsi və mühafizəsi adlı tədris vəsaiti, faydalı qazıntılar və onların tətbiqi, Asiyanın ürəyi, geokimyanın əsasları, Azərbaycanın mineral xam mal sərvətləri və ətraf mühit və bir çox digər kitabları nəinki geoloq və ekoloqlar, habelə ali məktəb müəllimləri və tələbələri üçün də çox faydalıdır. O 45 ildən çoxdur ki, ali məktəbdə dərs deyir. Hazırda Hikmət müəllim Bakı Dövlət Universitetində öz pedaqoji fəaliyyətini davam etdirərək geokimya və ekologiya fənlərindən mühazirələr oxuyur. Vaxtilə onun dərs dediyi tələbələr bu gün artıq Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvləri, professorlar, dekan və kafedra müdürləridir. Böyük nəslin üzvü olan, soy kökünə, ailəsinə bağlı olan alimin ilk baş çəkdiyi məkan doğulub böyüdüyü evi oldu. Buradan çıxmağım 60 ildir. Düz 60 ildir buradan çıxmışam, tez-tez gəlirdim. Anam vaxtında, qardaşım burada olanda hamısı gəlmişəm. Hərdən bir gəlirəm də, demək olar ki, gəlib o uzun müddətdir burada qalmıram. Böyük Amma, bir şəcərənin nümayəndəsində, mən bu indi, məhlələr də hamısındır. Mən indi, bax, açığı deyim, bura, bu həyat, gördüyünüz bu həyat müqəddəs yerdir. Burada bizim böyük bir nəsil dünyaya gəlibdir. Vaxtıcən o yaşlı insanların deyiminə görə, bura düz biyavan sahə olubdu. Bizim ulu babamız Hacı İsmail Əfəndi. O deyimlərə görə Dərbənddən gəlib bura. Gəlib burada məhsullaşıbdı. Hacı Xəst Məmməd babanın özü övliyə olubdu. Hacı Xəst Məmməd babadan da Hacı Mahmud Əfəndi yetişib. Hacı Mahmud Əfəndi bax burada böyük ev dikdirib bu vaxtı. Hacı Mahmud baba, bax qalan bütün törəmələr Hacı Mahmud babanın törəməsidir. Bax mən istərdim ki, Hacı Mahmud babanın özünün əli ilə əkdiyi bu armud ağacını sizə göstərim. Bax o şəcərədə də simvolik olaraq bu armud ağacı burada qeyd olunubdur. Bax görürsünüz bunu, bizim bu günləri, bax gənc nəslimiz, biz bu Rauf ilə minnətdar eləyəcək, bunu Kərbəndə alıb belə saxlayıblar. Siz təsəvvür eləyin, yaşlı bir insanı xatırladır. Beli bükür. Bu armud ağacı, o meyvələrə baxın, vaxtı ikən böyük şaxəli bir ağac idi. Bunun kölkəsində kilimpalaz sərib qonaq oturardılar. İllər zaman keçə-keçə belə balacalaşmış. Bəli, bəli, bax görürsünüz, sanki müdrik bir qocanı xatırladır bu. Nə qədər bu həyətdə digər ağaçlar gəlib gedibdir, məhv olubdurlar, yetişiblər. Bax, bu qalıb burada. Mənim atam özü 40 il məktəb direktoru olub, 40 ilə yaxın müəllim olubdur. Əvvələ bizim nəsli hacılar nəsli, əfəndilər nəsli deyirdilər. Son illər isə bizə müəllimlər nəsli deyirlər.
Burada Hacı Mahmud Baba'nın tikdirdiği ev vardı. Üç otaqlı eviydi. Yani siz o evde doğmuşsunuz? Bəli, bu həyatda, bu evde doğulmuşam. Siz təsəvvür edin ki, vaxtı ikən körpə uşaq kimi doğulan bir neçə evlatlar bugün artık dünya şöhrətli ziyalılardır, alimlərdir. Neçə uşaq doğulur? Burada demək 10 nəfər uşaqdır. 6 qardaş, 4 bacı olmuşuq biz. O qardaşlardan ikisi, bir bacımız da müharibə illərində dünyalarını dəyişiblər. İkinci dünya müharibəsi. Çox ağır şərait olubdur orada. Ümumiyyətlə insanların dolanacağı ağır olub. Mənim Mican kəndim, Amüdürük Oca. Ətəyin gül çiçək, başın dumandır. Gəl basım bağrıma, öpüm doyunca. Ayrılmışam səndən xeyli zamandır. Çox uşaqlı ailədə dünyaya göz açdı Hikmət Mahmudov. Çətinliklər yaşasa da, uşaq yaşlarından ailəsinə kömək oldu. Amma heç bir çətinlik onu elmdən, təhsildən uzaq salmadı. Tam mənə balaca dostum deyirdi. Niyə? Çünki bu ağaçları calaq eləyəndə onun sirimin, palçığın hazırlayıb atama köməkliyi edərdim. Əkər bir yerdə. O calaq üsulunu mən atamdan öyrənmişəm. Siz o günü bir sual verdiniz mənə ki, bu hikmət adı hardandır, sizdə şairlik hardandır. Mən bunu istərdim ki, indi əgər açıqlamaq mümkünsə açıqlayardım, sonra açıqlayardım. Hə. Məsələn, atam səhər-səhər, həmişə məktəbə getməkdən əvvəl, səhər-səhər durub ağaçların dibini belləyərmiş. Ağacın dibini belləyən vaxtı, mən də baharın bakirə vaxtı, May ayının 15-də dünyaya gəlmişəm, süpü çağı. Atam durub ağacın dibini, bu birinci dəfədir mən bunu sizə açıqlayıram. Dibin belləyəndə bir ağ göyərçin, bax burada. Ağ göyərçin gəlir onun gəh bu çiyinlə, gəh o çiyinlə. Atam təəccüb edir buna ki, bu ağ göyərçin nə demək istəyir? Beli qoyur, gedir evə. Anama deyir ki, bəs belə-belə ağ göyərçin gəh bu çiyinmə qorur, gəh o çiyinmə qorur. Bu göyərçin nəsə mənə demək istəyir. Bu uşağın qədəmində, gəlişində bir hikmət var. Mən bunun adını qoydum hikmət. Bax, mənim adım oradan yaranıqdır. Danışaq uşaqlıq illərinizdən. Siz 10 nəfər, evdə böyüyən 10 nəfərdən birisiniz, onlar da ziyalı. Siz də artıq, maşallah, çox tanımış alimlərimizdənsiniz. Necə bir uşaqlıq həyatı yaşamışsınız bu evdə, bu həyətdə? Bu həyətdə açıq deyim də sizə. Çətin mən, mi? Mən sizi ilə çox səmimi danışmaq istəyirəm. Atam üçün çox ağır idi. 12 nəfər ailəni saxlamaq, 10 nəfər evladı, 2 də özləri. Bir qələmlə, müəllimlik qələmlə çox ağır idi. Bir də bağbançılıq edirdi. Və mənim dövrüm də müharibə ilə düşdü. Demək, müharibə ilində mənim 8 yaşım vardı. 8 yaşında mən anama köməklik edirdim. Anam kolxoz işinə gedirdi. Gedirdi ot yığımına, dərz yığımına, sümbül yığımına, taxıl döyümünə. Bunların hamısını işləyirdi, anama kömək edirdi. O ki, qaldı şehir aləmində. Mən bunu da birinci dəfə açıqlayıram sizin kanalda. Demək, mənim 15 yaşım vardı. İyun ayıdı, təzəcə 16 yaşa keçmişdim. May ayın 15-də mənim yaşım tamam 16 yaşa keçmişdim. Kənd cəmatı yığışıb Baba Dağı ziyarətə gedirdik. Mən də atamdan xahiş elədim ki, bəs mən də getmək istəyirəm. Atam icazə verdi. Getdik Baba Dağına, orada demək Baba Dağının çatanda orada axsaqqallar dedi ki, hələ hava alatorandı. Qurbangah deyilən yerdi. Çox cənnətamiz bir diyardı. Axsaqqallar dedi ki, bəs bura elə alatorandı. Qoy bir balaca hava işıqlansın. Hələ göz görmür. Hava işıqlansın, sonra qalxaq Baba Dağa. Baba Dağda bilirsiniz, dağlar çox sıldırımdır. Sərt qayalardır. Orada çıxmaq hələ mümkün deyil. Çox çətindir. Və dincəlmək istədi. Hərə bir yanda əyləşdim. Mən də göçməni idi, uzandım orada. Uzanan məni yuxu apardı. Yuxu apardı. Yuxuda nə görmüşəmsə, onu mən şeirə köçürdüm. Daha doğrusu şeiri mən o yuxuda yazdım. İlk dəfə. İndi deyəcəm o məğzi. İlk dəfə o şeiri mən yuxuda gördüm ki, bax nə deyirəm şeirdə, orada onu gördüm. Və yuxuda da mən gördüm ki, bir ucaboy, nurani bir insan
nurani bir insan benim başıma sığalacaktı. Bu olan faktı bugünkü kimi elə gözümün qanda. Mən bunu heç vaxt deməmişəm heç yerdə. İlk dəfə bunu açıqlayıram. Daha 80 yaşı ağlamışam, indi deyə bilərəm. Orada mən ayıldım bu şeyli dedim. Sıldırım zirvələr qarlı, qartallı. Dumanlar belində oynayır yallı. Çaylar qalmaqallı, göllər xəyallı. Təbiət baharda nə gözəl olur. Dağlardan dənizə çaylar bələdçi. Bulaqlar pusquda, dağlar gözətçi. Güllər məclis açıb, dərələr içi. Heyf ki, payızda gül xəzəl olur. Hərdən meşələrin sehrikar səsi, muncuq çeşmələrin həzin nəğməsi, ayın süd işığı, gülün nəfəsi, təbiət yaradan bir qəzəl olur. Babasının inşa etdirdiyi İsmayıllıda hazırda məscid olaraq fəaliyyət göstərən məkan vaxtı ilə Hikmət Mahmudovun təhsil aldığı ibtidai məktəb olub. Bu məscid 1926-cı ildə bizim babamız Hacı Mahmud Əfəndi tərəfindən tikilib. Və elin, obanın deyiminə görə Hacı Mahmud əvvəl çox əməli salih insan olubdu, xeyirxah insan olub. Və 1927-ci ildə o dünyasını dəyişib, bir ildən sonra. Biz hamımız, bax, İkram qardaşımızdan, biz bu məsciddə oxumuşuq. Atam İsmail müəllim burada direktor olub. Məscid daha sonralar məktəb kimi paylaşıb. Bəli, 1826-cı ildə bu məscid tikilib, 1827-ci ildə də babamız dünyasını dəyişib rəhmət gəlir. Bax, burada da hətta türklər gəlib oxudu, demək o daşın üzərində girəcək, daşın üzərində yazılıb Hacı Mahmud Əfəndinin tikdiyi daş. O vaxtı, indi görürsünüz, minbəri zad, oradan, axund oradan əzəm verir də dedi. Bax, burada bir böyük bir 4 otaqlı məktəb idi bura. 4-5 otaqlı məktəb idi. Atam da burada İsmail müəllim direktoru idi. Biz hamımız kənd demək uşaqları bu oxuyurduq. ...22'dən artıq şeirinə görkəmli bəstəkarlar tərəfindən bəstələnən mahnılar onun şair kimi nə qədər peşəkar olduğunu göstərir. Alovlardan yarandın sən, min bir bəla görüb sinən, yaşın qədim, özün cavan, Azərbaycan, Azərbaycan. Xəzər layla çalır sənə, kürüm kəmərdir belinə, bənzəyirsən bir gəlinə, bütün aləm sənə heyran, Azərbaycan, Azərbaycan. Var min dostum, min sirdaşın, Türk oğlu tək nər qardaşın, ucadır hər yanda başın, əyə bilməz səni tufan, Azərbaycan, Azərbaycan. Xəzinədir hər bucağın, dosta mehriban qucağın, nur paylayır od ocağın, hər çay üstə bir kəhkəşan, Azərbaycan, Azərbaycan. Orta məktəb illəri hər kəsdə olduğu kimi Hikmət Mahmudovun xatirində də ən şirin günlər kimi qalıb. Müəllim övladı olan alim buna baxmayaraq hər bir şagird kimi nizam intizamını qoruyub saxlayıb. Hikmət müəllim, illərdən sonra gəlmişik sizin təhsil aldığınız məktəbə. Amma deyəsən, bu məktəb təzə tikilib, siz köhnə məktəbimizi yenidən qurma eləyib gətirib burada. Bəli, bəli, bəli. Bizim məktəb düz deyirsiniz, orada idi, indi köçüb bura. Ancaq o məktəb adlanırdı o vaxtı Stalin adına orta məktəb, bir nömrəli məktəb idi. Özəl çox gözəl müəllimlər bizə dərs deyirdi. İsrail müəllim də oranın direktoru idi. Çox tələbkar müəllim idi. Baxın, ailədə maşallah çox uşaqlı ailə olmuşuz da. Qardaş, bacılar hamısı da ziyalı olub, dövrdə çox çətin olub. Bizim bu təhsillə maraq hardan idi sizdə? Çox sağ olun, maraqlı sualdır. Bu bizim atamızdan gəlir. Atam 40 il, 40 ilə yaxın məktəb direktoru müəllim olubdur. Özü də mən sizi inanım ki, həmişə atamın o pedagoji metodunu izləyərdilər.
onun metodundan istifadə edirdiler. Hatta nazirlik səviyyəsində onun o dərs metodunu bəyənərdilər. Onun təbliğinə fikir verərdilər. Atamızdan gəlir. Mənim Baxırvan döyümündə nəysə bu öküzün quyruğunu bağlayırdı. Bir Rasul baba vardı, xırman içindir. Bağlayırdı ki, öküz qaçmasın, isti vurar, qaçar. Bunu bağlayanda nəysə istisindən öküz qaçdı. Qaçar, mənə də sürü tapardı. Bütün böyrəklərim, bədənim, hamısı qana büründü. Çıngıllar tadı içərisində. Mən 3 ay yarım, 4 aya qədər dərsə gedə bilmədim. Axırda mən əlaçı olduğuma görə 1-ci sinifdən 10-cu sinifdən 5 oxumuşam. İnstitutda da həmçinin. Orada məni müəllimlər, eyni zamanda məktəbin müdiriyyəti məni keçirdi 10-cu sinifə. Atam getdi buna etirazını bildirdi. Siz dedi, nə hansı əsasa görə 4 ay dərsə getməyən şagirdi siz sinifdən sinifə keçirirsiniz. Atamın etirazı ilə məni saxladılar 9-cu sinifə təkrar. Bir də təkrar 10-cu sinifə qutarıb ki, o vaxt belə obyektivlik vardı. O vaxt belə bir nizam-intizam vardı hər şeyə qarşı. Orada mən 19-cu sinifə təkrar 10 yıl. İnstituta gedəndə isə mən getdim, bəli, mən əvvəl ədəbiyyata getmək istəyirdim. Böyük qardaşım, o bizə bayaq dediyim ki, mənəvi ata olubdur. O mənə deyir ki, mən də jurnalistəm, sən gəlcənin dəqiq elmlərə get. Riyaziyyat, fizikaya. Getdim fizikaya, qəbul olundum. Sonra bizdə universitetdə Şəfaət müəllim rektor idi. Həm də bu geologla forma giyirdilər. Mənim o formada çox xoşum gəlirdi. Çox xoşum gəlirdi. Şəfaət müəllim çağırdı bir neçə bizdən tələbəni ki, əgər ürəyiniz istəyirsə, gəlin siz dedi, geologiya fakültəsi. Və oradan biz bir neçə tələbə keçdik geologiya fakültəsinə. Orada da mən demək olar ki, mənim işim çox yüksək getdi. İctimai vəzifələr oldu. Hətta ona siz baxın ki, bizdə faydalı qazıntılar kafedrası vardı. İndi də o kafedra universitetdə fəaliyyət göstərir. Mən bir qəzet yaratdım. Adını qoydum Faydasız Qazıntılar qəzeti. O Faydasız Qazıntılar qəzetində mən şeirlər yazdım, satirik şeirlər. Satirik şeirlər. Altından da o... Ya bu nə əlaqədar idi ki? Altından da alligor, nizam intisamı, institutun nizam intisamı gözləmək. Altın, özdə birinci akademiklərin, professorların, uşaqların karikaturasını vurdum ora, qaçırdılar. Minəli Qaşqay bir günləri gəlib onu oxuyur, bir də gördüm ki, gəldi məni qucaqladı, dedi, çox düz hərəkət eləmişsən. Dağ qayayla sən, hər dağın adını yaxşını bildin. Yerdə tövbəsini əsirgəmədən, min bir gövhər verdi, sevindin, güldün. Tapdın neçə yataq, neçə xəzinə. Torpaq da bəxş etdi sənə min sərbət. Açdı öz qəlbini söylədi sənə, dünyanın anası ulu təbiət. Azərbaycan, doğma vətən, alıqlardan yarandın sən. Min bir cəfa gördüsünən, yaşın qədim, özün cavan. Azərbaycan, Azərbaycan. ...1971-ci ildə apardığı səmərəli tədqiqat işləri nəticəsində o Kəlbəcər rayonunun perlitləri onların fiziki-kimyəvi xüsusiyyətləri mövzusunda elmi işini müvəffəqiyyətlə müdafiə edərək geologiya-mineralogiya elmləri namizədi alimli dərəcəsinə layiq görülüb. Müəllim, gəlin biraz da yazdığınız elmi əsərlərinizdən danışaq. Biz sizi alim olaraq tanıyırıq və daha çox istədim danışasınız. Sizin ixtiralarınız var, dünya səviyyəli ixtiralarınız var, hansı ki bunu hər kəs bilir, tanınır dünyaya. Bu ixtiralardan danışasınız. Hansı ixtiraları imza atmışsınız indiyə qədər Azərbaycan üçün, vətən üçün önəmli olan ixtiralarınızdan? Çox sağ olun, bəli, mən düz 50 ildir elm aləmində demək fəaliyyət göstərirəm və elmə fundamental sahəyə gəlməzdən əvvəl mən istehsalat işləmişəm. Qazaxıstanda, Magadanda, Azərbaycan Geologiya İdarəsində, İndi Ekologiya Nazirliyidir və bir neçə mənim yataqlar açmışam. Qızıl, gümüş, pezekvar, perlit, obsidiyan yataqlarını açıb xalqın istifadəsinə vermişəm.
Eyni zamanda onların elmi təhlili vermişəm. Bir 7-8-ə qədər ixtiralarım var mənim. Bilirsiniz, nəzəriyyəsiz təcrübə kordur. Təcrübəsiz nəzəriyyə ölüdür. Bunu çox düzgün deyibdir bizim klassiklərimiz. Ona görə də mən həmişə bunların ikisini də paralel aparmışam. Məsələn, açdığım yataqları o şey elmi laboratoriyalarda öyrənəndən sonra orada bir çox mən yeniliklər vermişəm. İlk dəfə olaraq perlitin geokimyasını mən vermişəm. Bunu bütün dünya mütəxəssisləri təsdiqləyirlər. İlk dəfə olaraq orada mən aksonla açmışam. Deuterini açmışam. Bunlar hansı ki, geokimyada çox böyük əhəmiyyəti var. İkinci bir tərəfdən perlitin dünya miqyasında tətbiqini mən vermişəm ilk dəfə. Düzdür, digər ölkələrdə də verilib. Ancaq onu inşaat sahəsində, tikinti sahəsində verilib. Amma mən onu həm ekologiyada, həm yeyinti sahəsində, həm kimyada, həm neft sənayesində, həm ondan sonra taxılçılıqda, tərəvəzçilikdə və digər sahələrdə. Hətta siqaret çəkimində də. Mənim özür istəyirəm, mən bildiyim qədərilə sizin bu ixtiranız sizə ən böyük uğur gətirən ixtiranız olub. Tamamilə düzdür. Bax, bu siqaret çəkimində, məsələn, ilk dəfə olaraq təbii minerallardan mən onu kiçik fraksiyalara ayıraraq, demək o perlitin filtr hissəsinə qoyub, orada uçucu fenolların o nikotinin bir 70%-ə qədər qarşı alınmışdır. Bilirsiniz, burada məna başqadır. Bir tərəfdən insan sağlamlığına, o insanlar çəkir, orqanizmə gedir, insan sağlamlığı, digər tərəfdən ətraf mühitin, ekologiya nöqtəyir və üçüncü bir cəhət o iqtisadi baxımdan. Hikmət Mahmudov geokimya, vulkanologiya və ekologiya elmləri üzrə tanınmış mütəxəssisdir. Əsas elmi istiqaməti isə qeyri-filiz faydalı qazıntıların fiziki-kimyəvi və geokimyəvi xüsusiyyətlərinin öyrənilməsidir. Mənə elə gəlir ki, biz yaxınlarımızı, dostlarımızı necə yaxından tanıyırıqsa, siz bu təbiəti yerin altında, üstündə bu qədər yaxından tanıyırsınız da. Məsələ, mənə maraqlıdır, təbiəti araşdıranda, sizə maraqlı gələn və sizi təəccübləndirən bir hadisəyə rast gəlmişsiniz indiyə qədər? Çox, bilirsiniz. Mən nəyə bax, elə təəccüblənmişsiniz təbiətdə, baş verən nələrə? Zəlzələlər baş verəndə mən onu Allahın qəzəbi adlandırıram. Vulkanlar baş verəndə Allahın əsəbi adlandırıram. Bunlar, bilirsiniz, çox elmi problemlərdir. Mən istəmirdim o elmi şərhləri, başqa söhbətdir. Ancaq Allahın özünün qoyduğu qanunları, təbiətin özünün qanunu. Allahın əsərləri çoxdur. Amma üç şah əsəri var. Biri kainatdır, biri təbiətdir, biri cəmiyyətdir. İnsanı yaratdı təbiətə nəzarət eləmək üçün, təbiəti qorumaq üçün. Siz inanın, bir dənə yaşıl ağac kəsiləndə elə bilin mənim əlimi kəsirlər. Qolumu kəsirlər. Niyə? O yaşıl ağac oksigendir. Oksigen isə həyat deməkdir. O yaşıl ağacı kəsməklə biz öz həyatımızı baltalayırıq. Gələcək nəslinin həyatını baltalayırıq. Hətta mən şeirlərimin birində deyirəm, ürək insaflı ol, ey insan əl çək, qıyma gözəlliyə bu gen cahanda, buna hər birimiz cavab verəcək, bəşərin gələcək imtihanından. Hikmət müəllim, elm sahəsində öz yetirmələrimiz olan hətta akademiklər də var, nəinki professorlar. Yəni, sizin ruhunuz, ürəyiniz rahatdır mı? Yəni, Allah uzaq eləsin, yəni hər insanın ömrü müəyyən yerə qədərdir. Siz bir 20 ildən, 30 ildən sonra bu dünyanı tərk eləyəndə sizin davamçılarınız qalacaq. Yəni, siz bir pedagog olaraq xəsisliyi eləməyib öyrətmişsiniz. Ən əsası budur. Xoşbəxtsiz mi? Əlbəttə, xoşbəxtəm. Bilirsiniz, bəzən mənə deyirlər ki, Hikmət müəllim, çox gümrahsız. Bax, məni gümrah saxlayan mənim o yetişdirmələrimdir. Mən fəxr eləyirəm ki, mənim tələbələrim bugün akademiklərdir. Professor, elə 5 nəfər professor bu günləri Bakı Dövlət Universitetində mənim tələbələrim mənimlə çiyin-çiyin işləyirlər. Mənim hər əsərim çıxanda inanın ki, mən neçə il cavanlaşıram. Hər kitabım çıxan. O mənim, hər kitab mənim bir evladımdır. Bəzən məndən intervyu alıblar, orada mən qeyd eləmişəm ki, elmim mənim sağ gözümsə, şeirim mənim sol gözümdür.
Ömrünü elmə, yaradıcılığa həsr edən 80 yaşlı alim Hikmət Mahmudov bugün kəşflərinin, elmdəki xidmətlərinin, yaradıcılığının sayəsində regionun fəxri zirvəsindədir. Alimin apardığı elmi tədqiqatların nəticələri onun namizədlik və doktorluq dissertasiyalarında, Respublika və xarici ölkələrin nəşrlərində, habelə 15 elmi kitabında, o cümlədən 9 monoqrafik əsərdə, 4 dərslik və dərs vəsaiti kitablarında, 170-dən çox elmi məqalələrində, elmi hesabatlarda, 7 müəllif şəhadətnamələri və səmərələşdirici təkliflərdə öz əksini tapıb. Mənə ilin alimi adı verib, ilin vətənpərvər adamı adı verib, qızıl qələm mükafatı verib, qızıl medal veribdir, şərəfli ömür yolu. Bunlar hamısı mətbuatımız tərəfindədir. Düzdür, dövlətimiz də sağ olsun mənə o tərəqqi medalını verib, elmdə olan nailiyyətlərimə görə. Mən çox razıyam. İndi həyatda da hamısı o nəfərdir, hanvar yolundan axa bilməzsin. Orada şaxraqlıq olacaqdır, orada çətinliklər də olacaqdır, orada büdürəmələr də olacaqdır. Amma mən ona sevinirəm ki, bütün o büdürəmələri mən böyük məharət aşıb keçmişəm.